Su gələn arxa bir də gələr deyiblər. Amma nə hikmətdirsə, bu qəsəbənin suyu birdən-birə kəsilib və sakinlər su üzünə həsrət qalıblar. May ayı gələn kimi bu sakinlərin bitib tükənməyən su qayğıları başlayır. Qızmar yaylalarında su böhranı yaşayan sakinlər ehtiyaclarını ödəmək üçün ya əlavə xərç çəkərək maşınlarla su gətizdirməli olurlar, ya da ən son əlac kimi mağazadan su alırlar. Söhbət Suraxanı rayonu Zığ qəsəbəsi Qumadası adlanan yaşayış massivindən gedir. Mənim də evdə körpə nəvələrim var, uşaqlarım var. Sudan çox çətinlik çəkirik. Səhər duranda əlimizi yumağa acizə su yoxdur. Sonra necə deyim, görürük çətinlikdir, su yoxdur, çağırırıq, maşın gəlir, 50 manata, 60 manata su alırıq. O da gəlməyəndə məcbur oluruq gedib mağazindən su alırıq, adi içməyə. Ağaclarım yanır, özümüz yanır. Deməli, mi qonşuların hamısının körpə uşaqları var, çətinlikdir. Yaşda da su lazım deyil, ağaclara su lazım deyil. Sakinlər deyir ki, ərazidə su olmadığından həyətlərdə olan ağaclar da qurumağa başlayıb. Qəsəbə sakinləri problemdən çıxış yolu kimi quyu qazmaq məcburiyyətində qalıblar ki, bu da yolun korlanmasına və ya maşınların hərəkətinin çətinləşməsinə gətirib çıxarır. Bir sözlə, bu qəsəbənin uşağından qocasına kimi hər kəs su əldə etmək üçün çətinliklə özləşir. Bütün yollara baxırsan, hər yer qazım-qazımdır. Maşınlar gidib risk batır. İyi küçəni götürür, milçək. Ağca qanatda bu küçədə bir üfunətli bir iyi var. Qonu-qonşu hamı bir-birindən küsür, incir, o ondan incir, bu bundan küsür. Səbəb odur ki, su qutarı deyirsən, qoy bir gün mən vurur, mənim suyum yoxdur, o deyir, mənim də suyum yoxdur. Ağaçlarımız quruyur, ağacallıq, yaşlılığa görə ağaçlar quruyur. Su, əlimiz, gör nə günə qalıb ki, əlimizi yuduğumuz suyu yerə axıtmırıq. Vedra tuturuq ki, o suyla da ağacın cibinə tökək. Körpələrimiz var, mənim balam. Kanalizasiyamız olsa təmizlik olar. Evlərimiz uzun müddətli qalar, ona görə də kanalizasiya olanda evlərimizin himinə dolur, iyi gəlir, xəstəlikdir, xalq gəlib dincəlməyə gələndə biz burada iyidən ölürük, olmaz axı. Məsələ ilə bağlı ərazi üzrə cavabdeh qurum Zığ qəsəbə bələdiyyəsi ilə əlaqə saxladıq. Bələdiyyə sədri mövcud problemə aydınlıq gətirdi. Zığ bələdiyyəsi olaraq Zığ qəsəbəsi Qumada yaşayış sahəsində daimi su təminatı ilə əlaqədar Azərsu Asistənlər Cəmiyyəti ilə mütəmadə əlaqələr saxlanılır. Nəzərinizə çatdırım ki, havaların isti keçməsi ilə əlaqədar söz gedən əraziyə su təminatı fasilələrlə verilməsi təmin olunur. Azərsu Açıq Səhmdar Cəmiyyətindən də Qum Adası massivində olan problemə münasibət bildirdilər. Qeyd edildi ki, ərazidə su xətləri var. Sadəcə xətlər zəif olduğundan suyun gəlməsində müəyyən fasilələr yaranır. Azərsu Açıq Səhmdar Cəmiyyətindən həmçinin onu da əlavə etdilər ki, baş plana uyğun olaraq növbəti illərdə Qum Adasında su infrastrukturunun yenidən qurulması nəzərdə tutulub. Belə olan halda sakinlərə səbr etməyi qalır ki, növbəti yay fəsli gələnə qədər ərazidə yaranmış mövcud problemləri həllini tapsın.